Aptek işçilərinin reseptdən əlavə dərman vermək hüququ yoxdur. Antibiotik qəbul edən hər kəsin mütləq göbələk əleyhinə dərman istifadə etməsi barədə yayılmış fikir doğru deyil. Bəzən xəstələrimizə təyin etdiyimiz dərmandan əlavə göbələk əleyhinə preparatın qəbulunun vacib olduğunu deyirlər. Bu barədə uzman doktor terapevt Əfsanə Bayramova məlumat verib. Bir həftəlik antibiotik yazırıq. Əczaneyə gedən kimi mütləq xəstəyə bir dənə də göbələk əleyhinə dərman verirlər. Yanlışdır. Əvvəla əczaçının dərman təyin etmək kimi bir yetkisi yoxdur və bu uzun illərdir Sovet dövründən cəmiyyətdə belə bir qayda halını alıbdır. Antibiotik içiriksə mütləq göbələk əleyhinə dərman içməliyik. Yanlışdır. Yəni hər antibiotik mütləq bağırsağınızın florasını pozmur. 5 gün, 10 gün yaxud da 1 ay təyin olunmuş dərman mütləq sizin orqanizmanızda göbələklərin inkişafına səbəb olmur. Qətiyyən uzun illər, bəzən sümük iltihabı olan xəstələr var. Aylarla osteomielit səbəbilə uzun müddət antibiotik alır deyə onlara başlanır göbələk əleyhinə dərman və immun sistemi zəif olan, immun çatışmazlığı olan, kimyaterapiya alan, qan xəstələri, onkoloji xəstələr, HIV-li xəstələrin immun sistemi çox aşağı olur deyə onlara başlana bilir. Hər antibiotik başlananda göbələk əleyhinə dərman başlamırıq. Həkimin sözlərinə görə belə preparatlar yalnız həkim göstərişi və tibbi zərurət olduqda qəbul edilməlidir. Əsassız istifadə əlavə yan təsirlərə və lazımsız dərman yükünə səbəb ola bilər deyə terapevt Əfsanə Bayramova vurğulayıb. Mütəxəssis öz başına müalicədən çəkinməyi tövsiyə edib.